Bu Tələbələr məsələdə. heç Məsələn, bir gün ay mən də o yoxdur. məsələdə Bilirsiniz niyə? eyni şeyi düşünürəm. Sən tələbəyə nəyi təqdim eləmişsənsə, onu Bəli. nə O bizim tökmüsən əsərimizdir, aşına, güzgümüzdür o bizim. nə tökmüsən aşına, o da çıxıb qaşığına qardaş. Nətər oldu dünənə qədər belə idi tələbə bugün. Demək ki, təhsil sistemimiz bərbaddır. Demək ki, ideoloji boşluğumuz var. İdeoloji, məsələn, Azərbaycan dövlətinin ideoloji xətti nədir, Sinis xanım? Bax, multikulturalizmdir, Avropadır, Şərqdir. Nədir bizim şey, bizim ideoloji xəttimiz yoxdur axı. Bizim